Dəyərli YouTube kanal izləyicilərimiz, belə bir ev gəlmişəm sizlər üçün çəkməyə. İki otaqdan ibarətdir, qoşa kubikdir. Masazırda 569 nömrəli marşrutdan və asfalt küçədən cəmi 100 metr məsafədə. Bura evimizin qonaq otağıdır, bura evimizin yataq otağıdır dəyərli izləyicilər. Ora evimizin giriş hissəsidir. Giriş hissəsindən deməli sağda hamam sanuzeldir və mətbəximizdir. Kombi xəttləri çəkilib, su xətti, qaz xətti hər biri mövcuddur. Paket cadır, dövlət ipotekasına yararlıdır. Deməli, evimizin qiyməti 52 min manatdır. Real alıcılara endirim olunacaq. Evimizin həyətyanı sahəsidir. Həyətyanı sahəsinə maşın daxil olur. Yetərincə yer qalır gördüyünüz kimi dəyərli izləyicilər. Suyu, qazı, işığı daimidir, kanalizasiya mərkəzidir. Sənəd paket kupçadır, kəməri var, fundamenti var gördüyünüz kimi. Pəncərələrin qarşısında heç bir maneə yoxdur. Evi yenidən göstərəcəm. Çöldən içəri daxil olaraq göstərəcəm. Bura evimizin həyətyanı sahəsidir. Sağ ol qardaş, sağ ol. Bura evimizin həyətyanı sahəsidir. Gördüyünüz kimi qupquru ərazidədir. Suyu, qazı, işığı hər biri mövcuddur. Təkrarən göstərirəm ki, tam şəkildə aydın olsun. Girişdən sağda mətbəxdir. Burada hamam sanuzelimizdir. Bura yataq otağıdır, bura isə qonaq otağıdır. Qoşa kubikdir. 52 min manat dəyərli izləyicilərimiz. Bazarda bu qiymətə belə ev yoxdur. 52 min manatdır. Real alıcılara endirim olunacaq. Sağ olun, salamat qalın.